Hacı Talehin başına nələr gəlir? İçəridə nələr baş verir? Biz yəni sizlərə də məlum olan məlumatlar budur ki, sonuncu dəfə biz ayın 28-i telefon danışığı olubdu Talib bəylə. Ondan sonra telefon zəngi olmuyordu. Demək olar 4 zəng deyil. Bir həftədən çoxdur ki, zəng eləmir. Vəkil də gedib, vəkildən də imtina edib. Və dəqiq bizdə olan məlumata görə Talib Ağarov hələ də acılıq aksiyasını davam edir. Orada olan əziyyətlərə, zülümlərə, işkəncələrə öz başınlığa görə bu, hələ də acılıq aksiyası davam edir. Və o yalnız özünə olan əziyyətlərə görə etmir bu acılığı. O Cabbar Cabbarova, Abbas Hüseynə olan əziyyətlərə görə də onlara etiraz edib acılıq aksiyasını hələ də davam etdirir. İçəridə Müsəlman Birliyi Hərəkatının üzvlərinə qarşı hansı təzyiqlər var? Qobustan həbsxanasında, yəni Talib Ağarov da, Abbas Hüseyn də, Cabbar Cabbarov da, onlara qarşı da hər dəfə dərəzli şəkildə əziyyətlər olunur. Cabbar Cabbarov da zəng eləməyib, evinə əlaqə saxlamayıb. Bundan da məlum olur ki, yəni Talib Ağarov, Cabbar Cabbarov və əgər Abbas Hüseyn də zəng eləmirsə, bu Talib Ağarov özü imtina etsin, bəs Cabbar, bəs Abbas. Deməli, bu rəhbərlik tərəfindən olman qadağadır ki, heç biri evə zəng edə bilmir. Cabbar Cabbarovun bizə olan məlumata görə, daha doğrusu Talib'in özünü dediyinə görə, Cabbar Cabbarovu rəis Abdalil Ağayev özü şəxsən üzündən vurub sənəsini sındırıbdır. Yəni bunlara etiraz olaraq hazır demək olar acılıq aksiyasını 12 gündür davam etdirir.